Gülə, Rus. Nətəşə, qaynanın da ostırmısan, sizdə deyil, yenəm. Allah sizə həmişə mehriban elədi. Onunsa da bizim evə nə vaxt gəlir, istəkli gəlini sənsən deyiləm. Allah sizə mehriban eləsin, elə həmişə sizdə qalsın. Hə? Arada da bir bizdə qalsın. Day dünən ki, gəlməsin. Öpdüm. Sizə xoş istirahət, ağo. Görsən ilbi, mən qaynanın ən istəkli gəlini güləfruz. Şimə, mama, sən ömrü boyu qardaşımı çox istəyir. Mən cüyə nə vaxt çox istəyir. Bilmirsən, amma mən bilirəm, Güləfruz gildədi. Yıxdı mənim ələrini ələrdi. Dedi, istəmirəm, day bezmişəm ucaq. Nə qədər qaynama ilə qalmaq olar? Həftə 8 mən 9 gildədi. Sən belirlə. Gedirsən anamı, evimin dirəyini götürürsən. Gəlirsən bizə. Ülviyə də demişəm, qəşən bazarlıq eləyəcək ətdənmətdən gəlib yiyərik. Öpdüm. Evimin dirəyi. Şu, hər şey boş-boş. İndi durub dedim, gəlsinlər, gələcəklər Ülvi. Bəkə yığaq deyək, Ülvi maşın vurur, maşını aparıq suya. Mənə gələt elədim.